Хушук ГТ, General Hospital, Sultan İstirahat Merkezi, VIP Dental, Tuşlu Aile İstirahat Merkezi ve Kökle Sazı, Saz Evi takdim edir. Salam əziz tamaşaçılar, hər vaxtınız xeyir olsun, xoş gördük hər birinizi. Həftə içi 5 gün kanalların lideri Lider TV-də telemekanın ən reytingli, ən sevilən bir verilişi xoşuqatla evlərinizin qonağıyıq. Allah xalqımızı qorusun, Allah xalqımızı bu xəstəlikdən, pis xəstəlikdən uzaq eləsin. Görürsünüz, biz qayda qanuna əməl edərəkdən məsafə saxlamışıq, musiqiçilər sayını azaltmışıq və hətta qonaqları da arasında məsafə saxlamışıq. Çünki biz hər kəs çalışır ki, bu xəstəlikdən uzaq olsun inşallah, belə aşıq dilində, loğru dildə desək. İnşallah, yaqın ki, Allahın köməyi ilə hər şey yaxşı olar. Siz də evdə oturun, evdə qalın. Bu gözəl bir sözdür. Hər kəs bütün kanallarda mesajdır. Bax, görürsünüz, siz də evdə qalın ki, biz də çalışırıq ki, xoş ovqatla sizin ovqatınızı xoş edək. Sizlər üçün biz çalışırıq. Bir Lider TV olaraqdan, bir Enfi Production olaraqdan, bir xoş ovqat olaraqdan çalışırıq ki, sizin ovqatınızı xoş edək. Bir neçə günüydü bizim verişimiz çəkilişlə gedirdi, amma bugün canını sıxırıq. Bugün inşallah sənəsi dostlarımız da var, gənclər də var. Onların gözəl ifalarından bugün çalışacaq ki, siz evdəsiniz, hər kəs evdədir. Çalışacaq ki, sizi darıxmağa qoymayaq. Sizə bir pozitiv, gözəl bir xoş ovqat bəxş edək inşallah. Ansamblın rəhbəri Afiq qardaşımız. Afiq qardaşımız və gözəl musiqçilərimiz. Buradadır digər musiqçilər də yəqin ki, evdən baxırlar. Onları da salamlayıram. Bayramların mübarək olsun. Allah xalqımızı bu xatadan, baladan uzaq eləsin. Dövlət başçımız, cənab prezidentimiz də və xanım da var olsun. Onlar da hər zaman çalışırlar ki, bizim bu xalqımızı bu bəladan, xatadan uzaq eləsin. İnşallah siz də o deyilən qayda qanunlara riayət etsəz, məncə tezliklə inşallah bu xata, bala uzaq olar xalqımızdan. Bugün kimlər var? Bugün yenə gözəl sənətçilər var, hətta mənim tələbələrim var burada, hətta yarışmamızın iştirakçıları var. Bunların hər biri bizim gələcəyimizdir. Allah bunları qorusun. Moskva şəhərindən elə yaşayırlar bizim gədəbəylərdir. Rasim və Təranə, xoş gəlmişsiniz. Sizlər də salamlayıram. Sizin də bayramınız mübarək olsun.
və İkram Qarabağlı bizim köklü saz yarışmamız var idi. O həm gözəl kitar ifa edir, həm də gözəl saz ifa edir. O da bizim oranın ikincisi oldu köklü saz yarışmamızın. Sən də xoş gəlmirsən, sən də salamlayıram. Gəl bura görüm. Bəh, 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 bəh. Aşıq belə olar da, biraz məsafə saxla, çox yaxın gəl. Aşıq Əlamdar Nəsirov, mənim tələbəmdir, kameraman zəhmət olmasa bunu göstərin iri planda, görürsünüz, geyim, kesim, aşıq. Aşıq belə olar da, bunu da gözəl səsini dinləyəcəyik, oxumanı dinləyəcəyik, mənim tələbəmdir. Köklü sazı saz evinin yetirməsi də əslində dərs kesmirik, bilirsiniz ki, bu qadağa da olmaz dərs kesmək, yəni göstəriş belədir. Amma tələbələrin çoxu darıxıblar ki, Namiq müəllim bizi də efirə çıxart, biz də dərsə gəlmək istəyirik, deyirəm, yox, biraz evdə gözdən, inşallah. Amma yenə də onları, hansısa ifalarımı çəkib atıram, onları öz göstərişimi verirəm ki, boş durmasınlar evdə şeirədən, Aşıq Ələsgərdən, Aşıq Aladan, ustadlardan, şeirədən öyrənsinlər, inşallah. Sənə də uğurlar arz edirəm, buyur əyləş və yenə bir tələbəm buradadır. O kimdir? Kimsən? Təqdim elə görüm özünü. Aşıq Əsəd. Aşıq Əsəd. Aşıq Həsən Borçalı, bu təzə tələbəmdir, keçən dəfə bir dəfə gəldi, sonra da dərs keçə bilmədikdən ona görə adı yadımda deyil, çünki təzə tələbəmdir, bir-iki dəfə dərsə gəlib, amma yaxşı oxumağı var, Borçalı balasıdır, sənə də uğur arz edirəm. Sonra kim var? Bizim gözəl kitara ifaçısı, həm oxuyur, həm gözəl if edir, müasir havalar if edəcək də bugün. Əsəd Nağiyev, sən də xoş gəlmirsən. Hə, dostlar, indi mən vaxt itirmədən bizim bu verişimiz Köklü Sazı Saz Evinin baş sponsoru ilə həyata keçir. 1 il 9 ayda artıq verişimiz yayımlanır. Azərbaycan telemekanında bizim verişimiz, verişlər var ki, 15 saat. Bu sponsor, o sponsor yox. Bizim elə bir dənə sponsorumuz var, o da mənim rəhbərim altında olan Köklü Sazı Saz Evidir. Siz də aşıq sənətinin sirlərini öyrənmək istəyirsinizsə, dostluq künətətinin yanına gələ bilərsiniz. Gəlin, indi qeydiyyatdan keçin, indi dərs yoxdur. Təbii ki, inşallah bu xəstəliklər, nə bilim bu, hansı ki yaranan problemlər uzaqlaşar inşallah. Sonra sizə də biz aşıq sənətinin hər kəs gərək öz işinlə məşğul olsun. Biz də çalışırıq ki, gəncləri öyrədək. Amma indi yox, hansı ki gələcəkdir. Amma gəlib qeydiyyatdan keçə bilərsiniz. İndi mən istərdim ki, Rasim Qayıbov Təranə Gədəbəylə. Yeni ifa yazdırmışsınız. Gəlin, sizin ifanızı dinləyək. Amma xahiş edirəm, erkənliklərinə bir yerdə gedirsiniz, bilirəm. Məsafə saxlan oxuyanda düet ortaqları biraz yaxın olur, amma siz biraz məsafəni saxlayın, çünki bu yaranmış problemlə bağlı qaydalara uyğun hərəkət etmək lazımdır. Buyurun, gəlin meydana. Aşıq, bağırın abası sədəfli sazı, min cavablı bir sualdan danışaq. Məclis quraq, söhbət edək, saz tutaq, ağzündə qoşaq aldan danışaq. Gəlsin Rasim Təranə düeti. Thank you.
Təşəkkürümü bildirirəm. Xeyri uğur olsun. Yeni düetinizdir. Mən də istədim ki, bir şərait yaradam sizlər üçün. Gələsiniz, bu mahnınızı oxuyasınız. Hər zaman sizi tamaşaçılar bir başqa bir formada görüblər. Həmişə oxumusunuz. Xalq mahnıları oxumusunuz. Aşıq mahnıları oxumusunuz. El mahnıları oxumusunuz. Amma bugün bir müasir formada, bir sazla, bir gözəl bir mahnı sintez etmişsiniz. Bu da çox gözəl alınıb. Uğur olsun, xeyri olsun. Siz bizim əziz dostlarımızsınız. Mən hər zaman siz Bakıya gəldiyiniz halda təmannasız olaraq, bir Qədəbəyli olaraqdan, bir yerimiz olaraqdan sizə mən dəstək oluram ki, gələsiz mahnılarınızı oxuyasınız. Ona görə yenə də bugünkü ifanızı dinlədim və çox zövq aldım. Xeyirli uğurlu olsun əzizim. İndi isə reklamlar, əziz tamaşaçılar, reklamlardan sonra buradayıq. Reklamlar. Şovqatda sənin ulduzun televiziya musiqi yarışmasının növbəti mövsümünə iştirakçıların qəbulu davam edir. Hər vaxtınız xeyir olsun. İstedadına güvənən instrumental ifaçılar, müğənnilər sənin ulduzun televiziya musiqi yarışmasında özünü sınaya bilər. Yaşa səni, ana vətən. Ölkənin görkəmli sənətkarlarının münsif kürsüsündə əyləşdiyi yarışmada iştirak et və qalib ol. Gələn dəfə onun səsinə fikir ver. Uğurlar arzulayıram oğlum. Bunlar ulduzdur Namiq müəllim. Yaxşı ifa edərim. Sizə təşəkkürümü bildirirəm. Aşıq Namiq Fərhadoğlunun müəllifi və aparıcısı olduğu layihəyə qoşulmaq üçün 050 733 3343 055 210 4005 nömrəsi ilə əlaqə saxlayın. General Hospital'ın baş həkimi terapevt Rüstəm Mikayılov təbii üsulla müalicə metodlarından yararlanaraq pasiyentləri qəbuluna dəvət edir. Mən təbii üsullara müalicəyə daha çox üstünlük verirəm. Bir sıra xəstəliklərin aradan qaldırılmasında həkim Rüstəm Mikayılovun xüsusi əməyi var. Ona görə ki, təbii üsul insan orqanizmində heç bir mənfi təsir eləmir. Çində xüsusi təlim keçən həkim 73 xəstəliyin iynəsiz, kimyəvi dərmanlarsız, əməliyyatsız şəfa tapmasına vasitəçilik edir. Qurbağa ilə müalicədir, zəli ilə müalicə, buna daha çox üstünlük verəcəm. Zəli də çox gözəl nəticələr verir. Məsələn, qurbağa müalicədən sonra həmişə görürsən ki, mən zəli müalicəsini də qoyuram, boğazdan qalxana bənzər vəzini. Çünki bu da özündən hirudin, 400-dən artıq bioloji aktiv maddələr ifraz edir ki, bu da insanın daha doğrusu boğazında görürsən ki, qanın durulması orada işlərin özünün çəkilməsində bunun özü çox gözəl nəticələr verir. Ona görə mən həm qurbağadan, həm zəldən istifadə etməklə çoxlu nəticələr alıram, müsbət nəticələr alıram. İnsanlar şəfa tapır. Bir halda ki, belə bir müalicə üsulu var. Niyə bundan da insanlar yararlanmasınlar? Əgər siz də təbii yolla müalicəni üstün tutursunuzsa, General Hospital'a buyurun. Xəstələr nəinki Azərbaycandan, hətta xarici dövlətlərdən, Avropadan, Belçikadan, Hollandiyadan, Almaniyadan, Ankaradan, İstanbuldan çoxlu sayda xəstələrim gəlir. Verilişimizin layihə rəhbəri Aşıq Namiq Fərhadoğlu da məsləhət görür. Sizlərə mən tövsiyə edirəm ki, bizim Rüstəm doktorun, gözəl doktorumuzun bu təbii üsullarla olan müalicəsindən gəlin, hər biriniz yararlanın və ondan istifadə edin və sağlam yaşayın. General Hospital təbii yolla sağlamlığa aparan yol. Ünvan Qaraçuxur qəsəbəsi, Alcanov küçəsi 1, Turan Şadlıq sarayının arxası. Əlaqə telefonları 012 427 28 84 050 055 və 070 ilə 317 19 86. Təşəkkürümü bildirirəm Xoşovqat instrumental ansamblına. Əziz dostlar, siz evdə qalın, ancaq Xoşovqatı izləyin, liderə baxın və biraz məsafə saxlamaq lazımdır hər zaman. Hər zaman deyirəm ki, insanlar bizim dövlətimizdə hər zaman çalışırlar ki, neynəsinlər? Bizlər üçün çalışırlar. Ona görə biz özümüzü qorumaqla yaxınlarımızı, ətrafımızı və hər kəsi qorumuş olarıq. Çalışın, özünüzü qoruyun. Və Rüstəm doktordan danışın. Biri var idi, biri yox idi. Aşıq dilində desək, bir General Hospital var idi, orada bir həkim var idi, o da bizim Rüstəm doktoru idi. O çox gözəl doktordu, sizə məsləhət görürəm, gedin ora, tam zob xəstələri hər kəs geçsin o doktorun yanına. Tam səmimi deyirəm, mənim özümdə də zob var idi. Artıq bir aya həm çəki atmışam,
Həm də sözün əsli mənasında nə zob var, nə bir şey var. Ona görə gedin, iynələrlə, nə bilim, o lazımsız işlərlə məşğul olmaqdansa o qədər iynə vururlar, o qədər, nə bilim, əməliyyat edirlər. Ehtiyac deyil. Gedin Rüstəm doktorun yanına, qurbağa ilə sizə elə qəşə sağaldacaq ki, hələ, hətta müğənnilərin çoxu deyir ki, namıq məlim, gedəcəyir ora, boğazımıza qurbağa bağlasın, səsimiz zat yaxşı çıxsın. Biz səsi də asır, ha. Belə, Rüstəm doktorun yanına gedə bilərsiniz və əlaqə nümrələri defirdən gedir. İndi mən istərdim ki, bizim baləc aşığımız, bəli, bunu aşıq demək olar, niyə? Çünki mən hər zaman deyirəm ki, aşıq o şəxsə deyirlər ki, aşıq saç salır, oxuyur, şeir deyir, dastan danışır. Düzdür, bu dastan danışmır, amma borsalı balasıdır və gözəl saç salır, oxumağı var. Lal aşıq deyil, da Tərənə xanım, bu lal aşıq deyil. Gələcəkdə təbii ki, bunların Namiq müəllim kimi müəllim varsa, Kökürə Saz evinin üzvüdürsə, bugünkü gündə bunlar efirə çıxır. İnsanlar var ki, 50 yaşı var, efir üzünə həsrətdir. Amma bunların xoşbəxtliyi ondan ibarət ki, bunlar düzgün ünvana gəliblər, doğru ünvana gəliblər, Kökürə Saz evinin üzvüdür. Məndən öyrənirlər və müəllimlər də bunlara təmənnasız dəstək olur, çıxardır efir məkanına. O, buyursun bizim Aşıq Həsən Borçalı, buyur. Təşəkkürümü bildirirəm, gənc aşıq Həsən Borçalı, mənim tələbəm, Kökürə Saz evinin üzvüdür. Sənə uğurlar arz edirəm, siz də əziz dostlar, lazımsız işlərlə məşğul olmaqdansa gəlin bir sənət öyrənin. Dostluq Künətətinin yanındadır Kökürə Sazı Saz evi, o da hətta sazların satışı var, təmiri də var. İnşallah gəlin qeydiyyətdən keçin, inşallah bu xəstəliklər zat, bu qada bala, xata bala xalqımızdan uzaq olsun inşallah, sonra sizlərə biz dərs öyrədəcəyik. Uğurlar sənə, mən hansı ki istəmirəm insanlar çox bir yerdə olsun, burada bir studiyada olsun, ona gərək buyur, ged evə. Uğurlar sənə, evdə qal. Yaxşı, buyur. Hə, əziz dostlar, xoş ovqatla çalışırıq ki, ovqatınızı daha da xoş eləyək. Allah xalqımızı qorusun, Allah xalqımıza həmişə gözəl günlər nəsib eləsin. Bu xalq həmişə hər şeyin yaxşısına layiq bir xalqdır. İnşallah, yəqin ki, inşallah biz bir olsaq, deyilənlərə qayda qanuna əməl isə, inşallah bu xatabala da bizdən sovuşub gedər, inşallah. İnşallah. İndi mən istərdim ki, Əsəd Nağıyev, bir də oradan zəhmət olmasa bir dənə sol gətirin, əyləsin, görək bizim bu qardaşımızın oxuma tərzi var. Yəni, bugünkü gündə bu istil oxumağa çox tələbat var, hər kəs bəyənir və hər kəs istəyir bu ifanı. O, birisi solu gətir. Obisi stolu gətir, əməkdəşlər, zəhmət olmasa. Akustik kitara ilə nə oxuyasan? Sən də buyur, tamaşaçıları salamla əzim. Buyur, tamaşaçıları salamla.
Hər kəsi salamlayıram. Hər kəsə təşəkkürümü bildirirəm. Xüsusən sizə Namiq müəllim təşəkkür edirəm ki, bu gün mənə qonaq olaraq çağırdınız. Gənclərimizə dəstək olursunuz bu dövrdə. Siz demişkən hər kəs evdə qalsın, biz izləsin, biz onların ovqatını xoş edəcəyik. Xoş edəcəyik, bəli. Görək bu hansı ifalar edəsən və tamaşaçılarımızın ovqatını. Məni izləyən dost tanış hər kəsə salam göndərirəm. Sumqayıtdan gəlmisən? Xeyr. Bakıdan özünə. Bakı, quzu kəsim Bakıya və bütün Azərbaycanımıza. Buyur, buyur dinləyək səni. Ağçəyim, dostum həzi, sağ olsun. Bak, gözəl güllərlə, gülləçəklərlə hər zaman bizim stüdyomuzu bəzəyirlər. Ağçəyim bir nümrədir. Ağçəyim bütün Azərbaycanımızın hər bir yerindədir. Gözəl bir şəbəkədir. Hər yerdə var. Ancaq siz də gözəl günlərinizdə nə edəməlisiniz? Ağçəyimi üst tutmalısınız. Buyursun, Əsət Nağıyev.
hep aklımda kalacaksın. O Adalet Şükürov'un mahnısı var, oxuyur gitarada. Belə bu. Qoca Çinar, bilirsən onu? Yaxşı, bəs Adalet'in oxuduğu mahnılardan nəyi bilirsən Adalet Şükürov? Bəzi mahnılardan Aydın Sani'dən bilirəm. Hansı mahnısı? Buyur. Mən Axtar Darxanda var. Hə, buyur. Mən Axtar Darxanda o qəşəkdir, oxu. Biz canlı əziz tamaşaçılar, canlı ifalardır. Bizim verişimiz ona görə çox sevinir ki, her konaklarda ben canlı ifa istəyirəm. Məni axtar darxanda, səni qəm qüssəs xanda. Yorulup sersem hayattan gözünün yaşı akanda, beni aktar darkanda. Yorulup sersem hayattan gözünün yaşı akanda, beni aktar darkanda. Beni aktar boş otağda, yoluna gölge çıkanda. Əsəd Nağıyev, uğurlar sənə, xoş ovqata gəlmirsənsə, milyonların bir dəqiqə izlədiyi bir verişdəsənsə, özdə canlı, xoş ovqat, əyləncəli veriş bizək ancaq, ancaq bizi. Həm də ansamblın üzvü sən xoş ovqatın. İnşallah yaqın ki, sən də yaxın zamanlarda hər kəs tanıyar və istidadın da var. Uğurlar arz edirəm sənə. Rasim Təranə Gütlüyü. Necəsiz dostlar, nə var nə yox? Yaxşısınız?
OBS mikrofonla zəhmət olmasa. Çox sağ ol, çox yaxşı əhvalımız. Salamlayıram sizi, Lider TV-nin rəhbərini salamlayıram. Bütün Azərbaycan xalqımızı, Türk dünyamızı salamlayıram. Allah var eləsin sizləri. Hər şey gözəldir. Səsləndiyimiz musiqi bizim Qərb Azərbaycanın Bedi cəmaatına həsr olunmuşdu. Sözlər Mətləb Millinin aranjman Mahir Tağıroğlu və musiqisi Elnur Baxışındır. Buradan hər kəsə salamlar. Uğurlar, uğurlar sizə. Bu Tərən xanım sizə salamlar. Mən də sizləri salamlayıram. Hər vaxtınız xeyir olsun deyirəm. Bizi ekran qarşısında əyləşib izləyən tamaşaçıları salamlayıram. Mən arz edirəm ki, sağlam və gümrah yaşasınlar. Sizin dediyiniz kimi evdə qalsınlar və sizlər, bizlər onlara xoş ovqat bəxş edək. Namik bəy, mən bir də bir şey demək istəyirəm ki, sizə təşəkkür edirəm. Xüsusən ki, yəni, gələcək nəsilə, körpələrə, cavanlara dəstək olursunuz. Minnətdaram. Mən arz edirəm ki, müəyyən aparıcılar var. Onlar baxıb sizdən öyrənsinlər. Gənclərə və ekranda, yəni, səhnədə olmayanlara necə dəstək olmaq lazımdırsa, sizlərdən öyrənsinlər. Təşəkkür bildirəm, Tərəni xanım, uğurlar arz edirəm. Sizə bilsiniz necə? Onlar aparıcı deyirlər. Bizə niyə? Tam səmimi deyirəm, mən EF-dən deyirəm, özəli Lider TV-dən deyirəm. Onlar reklam, reyting dalınca qasırlar. Onlar ancaq qalmaqallar edirlər ki, bir də mənim yeganə veriliş bu verilişdir ki, istər xalq artist olsun, istər əməkdar artist olsun, istər muğam oxuyan olsun, istər aşıq olsun, istər gənc olsun, mən bunlara fərq qoymamışam. Niyə? Niyə fərq qoymamışam? Çünki bu öndədir, bu tanınmışdır, bu gündəmdədir, mən bunu çox tərifliyim, bunu söz deyim, o yoxdur. Bura gələn adam hamısı mənim üçün eynidir, yaqın ki, mənim üçün məsləhətdirsə, onu dəvət etmişəm bura. Yəni, başa düşdürün necədir? Yoxsa, nə bilim, mən baxıram digər verişlərdə, digər kanallarda bir tanınmış gəlir və əxtobisini orada saxladır. Yox, mən üçün. Bax, görürsünüz, hətta bu gənc uşağı da getirməni də hamısını orada eləşdirirəm, çünki insan belə dəyər verməlidir. Yoxsa, nə bilim, aləmi qatırlar bir-birinə, sən gündəmdə sən mən çağırım, o birisinə belə elə şeylər lazım deyil. Bəli, əzim. O cümlədən də biz. Allah sizə can sağlığı versin. Var ol, əzim, uğurlarınız bol olsun sizin də. İkram Qarabağlı, necəsən İkram? Nə yeniliklər var? Maşallah, bu yaxınlarda at olmuşsan, səni təbrik edirəm. Atanı, ananı, gözəl bir, ziyalı bir ailənin evladıdır İkram. Həm atası gözəl müəllimdir, salam deyirəm. Anası həmsinin, Allah sana sağlıq versin. Bizim yarışmamızın iştirakçısıydı. Yarışmadan sonra bunun toyu oldu, getdi, toyunda da iştirak etdi. Bu yaxınlardan da eşitdim ki, at olub. Təbriklər. Gözün aydın olsun, atalan al, büyüsün. Necəsən, yaxşısan? Bir tamaşa sonra salamla da söndə. Tamaşa çıxan, hər kəs salamlayıram. Anam, sizi başda olmaqla hər kəs salamlayıram. Və təşəkkür bildirəm, siz gənclərə çox gözəl yer verirsiniz, şərait yaradırsınız. Allah sizdən razı olsun. Təbii ki, bu gənclər bizim gələcəyimizdir da. Bilirsiniz necədir? Ustadlar var, böyük sənətkarlar var, onlar öz yerindədir, onlara həmişə hörmətlə, saygı ilə yanaşırıq, amma gənclər bizim gələcəyimizdir. Çünki sən onlara indidən hörmət qoy ki, onları qocalanda da onlar sənə hörmət qoysunlar. Burada kim var? Sən alamdar, mən alamdar, gedək bağa, görək bağda nə var? Babasının, alamdar babanı da salamlayıram. Buyur, sən də bir tamaşaçıları salamlaşıq. Bir də o şeiri deyir, bilirsən ki, o şeiri mən çox sevirəm. Nəsirlə Ələmdar, mən buradan xalqımızı salamlayıram, bayramını təbrik edirəm, sizlərə can sağlığı öz nömrə arz edirəm. Mən buradan Ələmdar babamı, Həci Günnarə xanımı salamlayıram. Yaxşı eləyirsən, de görəm o şeiri, babanın şeiri. Sən Ələmdar, mən Ələmdar, gedək görək bağda nə var? Ey Allah verənindən, olaq bizdə dünyada var. Sən Ələmdar, mən Ələmdar. Bilək böyük kiçik yerin, sevək bu millətin dilin.
Öfey anaların elin, sən ələmdar, mən ələmdar. Alıb ələ güllü çətir, gəzək bağı metr metr. Şiir deyək, sətir sətir, sən ələmdar, mən ələmdar. Halal olsun ələmdar baba, görsün necə gözəldir. Yaxşı, babanın bir gözəl bir şiir, babanın nənə dediyi şiirlərdən mi deyirsən, yoxsa babanın məhəbbət şiirlərindən mi deyim? Ha, şiirini deyirsən, bir dənə də babanın şiirində biz də salamlayırıq ələmdar babanı. Nəvə ələmdar buradadır, baba ələmdar da evdə yaxın ki, nənəsindən babasından evdə qalır. Neçə yaş var baban? Babanın neçə yaş var? 65 var, ancaq evdə dur, ha, törəsizsə cərimə olacaqlar. Evdə otur, qarlı qocalı, liderə baxın, xoş ovqata baxın, ovqatınız daha da xoş olsun. Buyur. Aşkar Aşkardan deyirsən, bəs nə usta? Çərşənbə günündə çeşmə başında gözüm bir alagöz xanıma düşdü. Bəh, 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 bəh. Atdım üşcan oxun, keçdi sinəmdən, cadu qəmzələri qanıma düşdü. İşarət eylədim, halımı bildi. Gördüm həm gözəldi, həm əhli dildi. Başını buladı, gözündən güldü. Güləndə qadası canıma düşdü. Ələsgərəm, hər elimdən halıyam. Gözəl, sən dərdlisən, mən yaralıyam. Dedi nişanlıyam, öz yamalıyam. Sındı qol qanadım, yanıma düşdü. Sındı qol qanadım, yanıma düşdü. Aşıq Ələsgərə rəhmət, sizlərə can sağ olun. Sağ olun, maşallah. Görürsün, istedadır da, maşallah olsun. İndi nə oxuyasın? Narağadır. Narağadır, yox. Nədir mahnı? Nətər öyrətmişdim sənə? Mahnının adı nədir Narağacının? Mahnının adı, Narağacının adı, bilirsiniz nədir dostlar? Hə, ikinci növ dedim. O mahnının adı, onu, bax, bir də mənə, ikinci növ Cavaşır müəllim bizim verişimizdə idi, bir bayram, dünən bayram təbrikində deyir ki, biraz mənə deyir ki, səni sevməyən insan yoxdur, sevən insanlar, sevməyən insanlar da, hər kəs sevir, sevməyən insanlar da o insanlardır ki, ya incəsənət aləmindədir, paxılığını çəkirlər. Bir xoş sözlər deyir, əsas o bir söz xoşuma gəldi ki, yəni sən hər zaman, sənin atan anan sağ olsun ki, savadlı bir aşıq. Sözün əsr mənasında, bəli, söz mənim lap ürəyimcə oldu. Hər kəs sazı alıb da qıldatmaqla getmir. Gərək, aşıq sənətinin sirlərini də bilməlisən. Bu havanın adı, bunu ucarda bir aşıqımız olub, o yaradıb. Sözlər Nəbi Xəzrinindir, Nəbi Xəzrinindir. Mahnın adı nə idi, demişdim sənə. Hə? Demirsən? Yaxşı oxu. Oxuyandan sonra mahnının adını mən sənə deyəcəm. Qoy tamaşaçılarımız da biraz intisarda qalsın. Bunun aşıqlarda da deyirlər ki, bir narağazı, narçiçəyi oxu. Yox, mahnının adı var. Buyur. Musiqisinin adı var. Yine yakşam düşün beynelin eder. Burada
sonra? Dəymə dəyməni oxu. Təşəkkür Polad Ələmdar. Aşıq Ələmdar artıq bir ildən çoxdur bu bizim hər, artıq səni hər kəs tanıyır. Niyə? Çünki ayda 4 dəfə efirdə olmaq məncə həftədə bir dəfə bunları efirə çıxardım, geniş formada bunlara söz verirdim, şiir deyirdilər, nənələrinə, babalarına salam göndərdilər. Ona görə sizlər üçün bu şəraiti Lider TV və mən yaradıram. Uğur arz edirəm sizə, çünki siz bizim gələcəyimizsiniz. Görsün, məşallah olsun, necə səliqəli idi, necə də oxudu. Necə elə bil ki, 30 ilin 40 ilin aşığıdır. Uğur arz edirəm sənə. Bir dənə o kamera bax. Aç mikrofonu aç, bir reklamları da görün deyə bilsəmə. Reklamlar. Şovqatda sənin ulduzun televiziya musiqi yarışmasının növbəti mövsümünə iştirakçıların qəbulu davam edir. Hər vaxtınız xeyir olsun. İstedadına güvənən instrumental ifaçılar, müğənnilər sənin ulduzun televiziya musiqi yarışmasında özünü sınaya bilər. Yaşa səni, ana vətən! Ölkənin görkəmli sənətkarlarının münsif kürsüsündə əyləşdiyi yarışmada iştirak et və qalib ol. Gələn dəfə onun səsinə fikir ver. Uğurlar arzu edirəm oğlum. Bunlar ulduzdur Namiq müəllim. Yaxşı ifa elədin. Sizə təşəkkürümü bildirirəm. Aşıq Namiq Fərhadoğlunun müəllifi və aparıcısı olduğu layihəyə qoşulmaq üçün 050 733 3343 055 210 4005 nömrəsi ilə əlaqə saxlayın. Aşıq Namiq Fərhadoğlunun saz kursları. Saza, sözə maraq olan 7-dən 50 yaşadək hər kəsi saz kurslarına üzv olmağa dəvət edirik. Peşəkar aşıqlardan qısa müddətdə sazın sirlərinə yələnmək istəyirsinizsə, tələsin. Klassik və müasir el havalarını öyrənin. Qorxud yadigarını siz də sinənizə daşıyın. Saz evində sazların təmiri və satışı da həyata keçirilir.
telefonlar 057-133-33-43, 055-210-40-05. Ünvan Mireli Qaşqay küçəsi 44, Dostluq kinoteatrının arxası. Bir kızı gördüm, gözleri qara. Oxuyum. Ham oxumağa keçir, ben de oxuyum da Rasim. Sen de ben, biz de oxuyaq da kardeş ha. İndi bizim, ama yox, herkes öz işinle məşğul olsa yaxşıdır. Sənin mənim sazım oxuyur, Tərəni xanımın da səsi oxuyur. Görək İkram Qarabağlının sazı necə oxuyacaq, buyur əzizim. Köklə sazı yarışmamızın finalçısı.
Sağ ol İkram, çok improvizasyonlar elədin. Aslında düz bir yerde xırda yüngülvari qüsur oldu. Ama esas odur, yaxşıydı. Bir neçə mahalları improvizasyon elədin. Ürək var, esas odur ürək var. O sazla bəzi hokka çıxardanlar var. Sözün yaxşı mənasında yox, elə pis mənasında. O sazın başını yerə qoyurlar, nə bilim, fanta putukasına salırlar 5 manata görə, 3 manata görə. Yəni, onlardan seylə səni kimi, məsəlçün, sözün əsli mənasında asa bir gözəl bir mahalları, düz aşıq mahalları deyildi, amma əsas odur ürəyi var. Bir də pərdələr biraz çox yığmışsan deyən, elə bir kes, orada hansı ki bir yüngül var, amma gözəldir. Canlı ifadı, uğurlar arz edirəm. Əsas odur, çox üzərində işləmişsən, maşallah olsun. Uğurlar sənə. Bu bizim İkram Qarabağlıydı. Əziz dostlar, sabah sənin uzun yarışmamızın yarım finalıdır, 9 yarışmamızın. Yarışmamız bitər bitməz, inşallah sənin uzun 10 yarışmamız başlayacaq. Gözəl səsi olan müğənnilərimiz, musiqiçilərimiz düz rayonlardan şəhərə gəlmək olmur. Amma Bakıda yaşayan insanlar, Sumqayıtda yaşayan insanlar gəlin qeydiyyatdan keçin. Efir boyu bizim əlaqə nömrələrimiz gedir. İnşallah, yəqin ki bu xəstəlik de uzaq olar inşallah xalqımızdan tezliklə. Allah'ın köməklə yaxşı olar. Siz de gözəl səsiniz varsa gəlin qeydiyyatdan kesin. Görək sənin uzun 9 yarışmamızın qalibi kim olacaq? İnşallah. Sabah izləyərsiniz bizi. Ben istərdim ki bizim dostlarımız Rasim bəy, Təranə xanım. Buyurun növbəti bir ifanda dinləyək. Amma sonunda biləm ki Gədəbəy, Toğuz, Qazaq, Borçalı, Kəlbəcər, Laçın, hansı ki bizim rayonlarımız var ki, ən xüsus bütün Azərbaycanımıza quzu kəsəm. Amma elə rayonlar var ki, onlar hansı ki qərb sonrasının havalarını çox sevirlər də, saz havalarını, məsələn, aşıq havalarını. Sonunda ya bir orta sartelmi, ya baş sartelmi, nə bilim, ya gərailimi, hansısa bir aşıq havasından yekunlaşdırırıq. Buyurun, sizin o ifanızı dinləyək. Məmnuniyyətlə, indi ifa edəcəyim mahnı sözləri dəyərli şairimiz Elşən Eloğluna məxsusdur. Musiqi, aranjman Mahir Tahiroğlu. O Elşan yaxşı şairdir. Yaxşı şairdir, amma biraz onun paxıllığı var, efirdən deyirəm. Ona görə onu mən qəbul etmirəm. Hər kəs bilir ki, mən Qədəbəylə kimliyin nasıl olmaraq bütün Qədəbəylərə dəstək olan bir insanım. Yeganə bir insanım, ha, birinciyə. Yəni Qədəbəyləri, Qədəbəy adı gələn yerdə həmişə mən ölürüm. Amma bizim bir balaca bir uşaq var idi. Gəncəli idi. Oxuyurdu. Aşıq qız idi. Adı yadımdan çıxdı. Bizim verişdə də oxuyurdu bir Qədəbəyli balasıyam oxuyurdu. Nə idi? Hə? Leyla xanım. O bir burada bir ifa oxuyub Instagramda paylaşmışdı. Orada hansı ki bu Elşənin sözlərini oxuyub deyir ki, Aşıq Fərhad Namiq uşağı qayıdıb deyib ki, onu sir Instagramdan uşaqdır da bu sənin şeirini oxuyursa, bu sənin üçün başın uzalı olmalıdır, bu başın uzalığında. Hə, ona görə mən ondan incidim, bax efirdən də deyirəm, qoy hər kəs bilsin. Yox. Hə, ona görə bilsən ki, mən hər zaman sözü üzə deyən bir insanam. Çünki bir halda bugünkü gündə kim mənim mahnılarımı oxuyursa, sözlərimi oxuyursa, şeirimi oxuyursa, tələbəmdirsə, məndən bir barmaq öyrənir, Rasimlə bir barmaq öyrənir, qeyrinə bir barmaq öyrənir. Bunun üçün sevinmək lazımdır ki. Təbii ki, biz hər birimiz bu cümlə öyrənmişik da. Məncə bu həqiqətən anlaşılmamazlıqdır. Yox, bilmirəm. Yəni, hər halda o uşağa İnstagramdan onu sildirdi. Mən həqiqətən bunu belə bilirəm ki, bu anlaşılmamazlıqda həqiqətən... Hə, ona görə mən ondan xoşum gəlmədi. Təmiz deyirəm. Barışarsız inşallah. Buyurun, buyurun. Buyur, buyurun dinləyəksin mahnınızı. Mikrofonu söndürüb danışdın, Rasim. Səsin getməliyiz, qardaşım. Buyur, buyur, buyur. Özün söndürmüsən. Buyur, dinləyək. Buyur, buyur, yaxşı, buyur. Söndürmüsən. Buyurun, dinləyəksin mahnınızı.
kimi şöyle ne saç mene. Bulacı bu zarlardan kaç mene. Kalbimin kapısını aç mene. Gözümde nur tek parlayasın. Sevmeni sev. Mezmun kimi leyle diye. Seslemeni sevmeni sev. Mezmun kimi leyle diye. Seslemeni. Olsun Rasim ve Tarane Hanım. Her iki biriniz. Uğurlar aziz dostlarım. Hoşovqat instrumental ensemble Afik. Teşekkürümü bildirirəm Anar ve Nerman kardeşimiz Nagarada ve Emir. Her biriniz var olun. Ses rejissorumuz Elsin. Teşekkürümü bildirirəm. Ve Əsəd Nağıyev. Güzel ifaları etdin aziz kardeşim. Uğurlar sənə de. Aşıq Əlamdar. Bəh, durağı dur. Maşallah. Sənə de uğurlar arz edirəm. Ve İkram Qarabağlı. İfan çok güzel idi. Çok beğendim. Maşallah olsun. Üzerinde işlemişsən. Çok güzel ifalar ettin. Esas oldu sazı saz kimi ifadesin. Başüstü necə dost? Yine deyirəm o sazla hansı ki hoqqa çıxardanlara her zaman deyirəm ki bir nəfər deyil, bir 20 nəfər var. Onlara deyirəm ki mədəni formada ifa etmək lazımdır. Sazın o kadar güzel imkanları var. Lap xalq mahnısı sal, bəstəkar mahnısı sal ama yeter ki sazı oynatma. Çünkü saz müqəddəs alətdir. Saz Dədə Qorquddan bizə illərdir qorunub saxlanan sazımız, muğamımız. Başqa getməyinə istəsən hoqqa çıxart. Başka aletlerle neyiniz ama sazla olmaz. Bu saza her zaman deyir, Dədə Qorqudda deyir ki, sənə ant verirəm müqəddəs qopuza, müqəddəs ocağa. Bizim haqq aşıqlarımız olub, görürsünüz, butalı vergili aşıqlarımız olub. Ona göre her zaman çalışmak lazımdır dostlar. Sazla, bu aletle pis rəftar etmək olmaz. Sonunda isə istəyirəm bir gözəl el kızımız buradadırsa, onun gözəl səsində, gözəl bir aşıq havası. Rasim'den bir yerde, Rasim kardeşimizden bir yerde. Bir orta saat elif edeceğim ama biraz zil. Sol. Ha Tarana Hanım. Siz eyleşin dostlar.